Uşaqlar, gəzintiyə hazırsınız? Biz hazırıq. Bəxtimizdən hava da qəşəkdir, gözəldir, maşallah. Gördüyünüz kimi günümüz maşallah maraqlı keçir. İllər öncə rolik sürdüyüm üçün mənim üçün çox rahat gəldi. Az da olsa yəni köməyi var. Ehtiyatla. Thank you.
arzu edirəm. İnşallah 15-də qəbul olarsa, hanımla atamın başına uzatırsam. Bütün arzularım yerinə yetsin. İnşallah nə arzularım varsa, hamısı sənə nəsib olsun. Nə istəyirsənsə, hamısı bildir, arzumuzla həyata keçsin. Amin. Uzlaşırsam, olsun. Thank you.